bir insan namaz kılmadığına göre tekfir edilir ya yok. Namaz kılmayan kafir diye yok. Yani mesele budur. Bu meselede ben cumhur ulemanın rayını daha haklı bilirim. Ki namazı terk eden kafir değil. Yani namazı olan olmayan kimse ikrama üzerine dahil olabilir. Yoksa ki bu mesele yani o alimler ki namazı kılmayanı kafir görmüyorlar. Onlar deyiblər ki, istər namaz kılmayan olsun, istər oruç tutmayan olsun, istər yəni fərzləri yerinə yetirməyən və istər böyük günahları edən, yəni şirk və küfür deyilsə hansı ki, onu dindən çıxaran, o Allahın istəyi altındadır. Allah Azza və Cəllə istəsə, əff eləyər, rəhməti ilə cənnətinə salar və dəlil gətiriblər bitaqatçısını. Bitaqatçısını, hansı ki qiyamət günü, bir şəxs gətiriləcək, 99 sicili olacaq. Yəni, günahlarla dolu 99 əməl dəftəri. Və hər dəftər gözünün gördüyü son həddəcəndir. Sağ tərəfdə bir dənə səhifə belə yoxdur. Bir dənə səhifə belə yoxdur. Yəni, insanın bir dənə əməli yoxdur. Namaz, oru, heç nə yoxdur. Və tərəziyə qoyulanda bu tərəfə bir kağız atılar və açıb baxarlar ki, la ilahe illallah. Və Allah Azza və Cəllə rəhməti ilə onu əff eləyər, cəhənnəmə girmədən cənnətə girər. Və ona qura bu alimlər deyiblər ki, bu cür insan Allah Azza və Cəllənin istəyi altındadır. Birinci bu ayəyə görə, İnna Allaha la yəxfiru ən yüşrəkə bihi və yəxfiru mədunə zəlikə limən yəşə. Kim Allah'a şərik qoşarsa, Allah onu bağışlamaz. Bundan başqa günahları istədiyinə bağışlayar. Və deyiblər ki, belə bir insan Allahın istəyi altındadır. Və onlar deyiblər ki, bu insan iki haldadır axirətdə. Yo, ola bilər. Allah Azza və Cəllə onu rəhməti ilə əff eləyər. Cəhənnəmə girmədən birbaşa cənnətə girər. Dəlil gətiriblər bu bitaqətçisini. İkinci də ola bilər cəhənnəmə girsin. Cəhənnəmə girsin. Və sonra əzab çəkib, Allah subhanət Allah cənnətinə salsın, onda da gətiriblər Abu Said Əl-Xudrinin şəfaat hədisini. Hansı ki hədisdə gəlir, axırda namaz qılanları çıxaracaqlar, ən axır-axırlarda. Sonra cəhənnəmdən elə qisim insan çıxacaq ki, namaz qılmayanlardır. Yəni orada artıq namaz qılanlar, cəkət, namaz qılanlar gəlir. Çünki hədisdə gəlir ki, möminlər deyərlər ki, qardaşlarımız cəhənnəmdədir, hansı ki bizimlə birlikdə namaz qılırdılar. Və bu hədisdən, bu ləfsdən görünür ki, onlar namaz qılanlar idi. Cəhənnəmdə namaz qılanlar. Gedib onları çıxararlar. Çıxararlar. Və sonra növbəti dəfə gedəndə artıq namaz qılmayanlar. Yəni artıq orada namaz ləfsi gəlmir. Fəqət qəlbində xardal dənəsi qədər imanı olan möminlər çıxararlar. Və ən sonda mələklərin, möminlərin, peyğəmbərlərin şəfaətindən sonra qalar Ərhamur Rahimin. Rəhm edənlərin ən rəhimlisi olan Allahın şəfaəti, hansı ki Allah Azza və Cəllə cəhənnəmdə yanıb kül olmuş. Və ləm yə'məl lillahi xayran qat. Allah üçün heç bir əməl etməyən bir zümrəni çıxarar və rəhməti ilə bağışlayıb cənnətlə salar. Və bu Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisidir. Və bu Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisidir. Əgər kim bu hədislərə qarşı üzünü turşudursa, Allah Rasulunun sünnətinə qarşı çıxan şəxsdir. Bu Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisləridir. Və bu hədislərin səhiliyində bütün hədislər ittifak edir. Bütün alimlər ittifak edib bu hədislərin səhiliyində. Ki, Allah Azza və Cəllə, Allah Azza və Cəllə, hədisi təkrarlayıram. Hədisi təkrarlayıram, şəfaət hədisini.
Möminler deyəcəklər ki, yaxşı, bu söz kimin sözüdür? Əlinin sözüdür? Vasifin sözüdür? Muhammed sallallahu aleyhi ve alihi ve sellemin sözüdür. Allah azze ve celle buyurur. Ey iman edenler, Allah ve Resulünün sözünün qabağına söz getirmeyin. Şeyh İbn Hüseymin deyir, özür istedim, düzdür bu ayet de var mı? Başka ayet demek istedim. Ya eyyühellezine amenu, la terfa'u asfatakum fevqa savtin nebi. Ey iman edenler, Allah Resulünün sesinden sesinizi yukarı kaldırmayın. İbn Hüseymin deyir ki, bu ayenin aktuallığı hükmü kuvveden düşmüyor. Peygamber sallallahu aleyhi ve sellemin zamanında onun sesinden sesini yukarı kaldıranlar bu ayenin hükmüne girirdilerse, vefatından da sonra sünnetine karşı sesini kaldıranlar da emin ayenin hükmündedir. Ve müminler diyecekler, dua edecekler, bu müminlerin şefaatidir. Ki ya Rab, bizim kardeşlerimiz oradadır. Hansı ki namaz kılanlar cehennemdedir. Bizimle birlikte namaz kılırdılar, oruç tuturdular. Allah azze ve celle icazə verəcək onları çıxartmağı. Ve bir neçə dəfə müminler cehenneme girib gələcəklər. Ve en axırıncı gedəndə orada namaz kılanlar ləfzi gəlmir. Hədisdə gəlir ki, qəlbində xardal, xardal birisi nədir? Yəni, hətta hədisin axırına gəlir ki, xardal da gəlmir. Gəlir yarım xardal. En axırda bilirsiniz nə olacaq? Zerre bilirsiniz nədir? Bu atom zerresi olur, gözə də görünmür. Toz var, tozdan da oyanası. Qəlbində zerre qədər imanı olanı Allah Azza ve Celle icazə verəcək oradan çıxarmağa. Möminlərin şəfaəti ilə, mələklərin, peyğəmbərlərin şəfaəti ilə çıxacaqlar. Və Allah Azza ve Celle deyəcək. Hədisdə gəlir ki, hər kəs şəfaət edəndən sonra qalacaq rəhm edənlərin ən rəhimlisi olan Allah'ın şefaati. Və Allah Azza ve Celle cəhənnəmdə ləm yə'məl lillahi xayran qat, Allah üçün heç bir əməl etməyən və yanıb kül olmuş bir zümrəni çıxaracaq və boyunlarında boyunbağ olacaq ki, Allah'ın azadlıları və utanacaqlar ondan. Allah'ın rəhməti ilə o da onlardan götürüləcək. Kim Allah'ın rəhmətinə səs sala bilər? İbn-i Qeym rahmetullah deyir, xavarizlərdən danışanlar. Deyir, o tayfa Allah Azza ve Celle'nin rəhmətinə səs çəkmək istəyən tayfadır. Sələfdən, diqqətlə dinleyin, baxma ki, bu rəy məqbul rəy deyil. Sələfi alimlərdən bəzi alimlər olur. Baxına, bilətçilərdən demirəm. Sələfin günəşlərindən hansı ki yəni sələfin qaymaqları alimlər olub ki deyiblər cəhənnəm fanidir. Cəhənnəm ən axırda fani olacaq. Əbədi deyil. Sələfdən deyiblər. Burayı məqbul deyil. Burayı mərcuh rəydir. Rədd olunur. Quran və sünnəyə müxalifdir. Biz bundan danışmırıq. Biz bundan danışmırıq. Biz ondan danışırıq ki, baxın, bu sözü deyən alim sələfin cahili deyil. Sələfin əlləməsidir. Yaxşı, onu bu sözü deməyə vadar edən nədir? Allah Azza ve Celle'nin sonu görünməyən geniş rəhmətinə valih olması. O deyib ki, hətta cəhənnəm Allah Azza ve Celle'nin rəhməti qarşısında acizdir. Xəta eləyib. Amma xətası gör, gör biz xətası. Hətta baxma ki, alim xəta eləyir. Hətta xətasın biz danışanda insanda başqa cür bir reaksiya olur ki, gör hətta insan alim nədə xətaya düşür. Allahın rəhməti onu hansı xətaya aparıb çıxarır. Baxma ki, məqbul rəy deyil. Təkrarlayıram. Quran və sünnəyə müxalif batil rəydir. Söhbət ondan gedir. Söhbət ondan gedir ki, alimi bu rəyi deməyə sövq edən nədir? Allahın rəhməti. Bu namazı tərk edəni kafir görməyənlər dəllidir. Yaxşı. Amma qaldı ki, biz əməl etməli deyirik. Yox. Söhbət ondan gedir. Söhbət ondan gedir ki, bu uxravi məsələlərdir.
Biz uxravi məsələlər barədə hökm vermirik. Kim cənnətə girmədən cəhənnəmə girmədən cənnətə girəcək? Kim cəhənnəmdə əzab çəkəndən sonra cənnətə girəcək? Biz niyə görə əməl edirik? Biz birincisi ona görə əməl edirik ki, yəni bu söz ki var, onda əməlləməyir. Bu sözü təbii ki, yəni cahil insan deyər. Baxın, o alimlər ki, burayda olublar, diqqətə dinləyin, o alimlər ki, burayda olublar, ha? Yəni hansı ki, yəni namazı tərk edən kafir görməyiblər. Onlar özlər əməl məsələsində hamımızdan güclü olublar. Namazı tərk edəni kafir görənlərdən də güclü olublar əməldə. Əməldə onlara çatan olmuyor. Kim İmam Malikə çatıb əməldə və ya Şafiyə? Nə olsun namazı tərk edən kafir görməyib? Ha? Söhbət əməl, biz niyə qədər əməlləyirik? Bu sələfin etiqadıdır ki, biz qorxu və ümid arasında yaşayırıq. Biz xavarizlər kimi qorxu içərisində, murciyələr kimi, sufilər kimi ümid içərisində yaşamırıq. Biz qorxu və ümid, xov və rəca içərisində ortasındayıq biz. Bu sələf hər şeydə orta olduğu bunda da biz əməlləyirik. İlləlləzinə əmən və əmilu salihət. O kəsələr ki, iman edib, salih işlər görərlər. Biz əməl edirik. Vuruşuruq, çalışırıq. Nəyə görə? Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisinə görə. Hətta yarım xurmana da olsa özü cəhənnəmdən qurtar. Hətta yarım xurmana da olsa. Biz buna çalışırıq. Əməl. Ki, ən birinci Allah Rasulunun şəfaətinə nail olaq. Ən birinci o neçə min insan, hansı ki, cəhənnəmə hesabsız girəcək onlardan olaq. O da olmasa, heç olmasa çoxusu olanla bir təhər girək. Cəhənnəmin üzünü görmədən. Sıratdan yaxşı keçək. Əməllərimiz nəyə görədir? Biz insanlar üçün qorxuruq ki, heç olmasa günahları da olsa, heç olmasa cəhənnəmdə əbədi qalmasın. Bu əməllər buna görədir. Biz uxran məsələlərdən danışmırıq. Kim cənnətə hesabsız girəcək, kim hesab verib girəcək, kimin hesabı ağır olacaq, kim cəhənnəmə girəcək, sonra cəhənnəmdən çıxıb cənnətə. Biz uxran, biz bilmirik. Bu Allahu ələm. Allahu ələm və ələ. Allah ucadır və ən doğrusunu biləndir. Biz fəqət deyirik ki, Allah azza və cəllə rəhməti bu cür genişdir və bax, bu cür insanlar olacaq. Adı bir də misal deyim. Əməl. Baxın. İbn Əbil-İz Tahavin şərhində bu məsələni çox gözəl şərh eləyir. Baxın. Hələ məsələ əməl edib etməmək məsələsi deyil. Ola bilər insan dağ boyda əməlliyə qiyamət günü üzü aşağı cəhənnəmə gülər. Yəni məsələ tək əməldirmi? Yox. Hələn biz məsələləri qəlbə qaytarsaq ki, əməllər niyyətlərə görədir, ixlas və s. ortaya başqa şeylər çıxacaq. Yəni, söhbət əməl söhbətidirsə, yaxşı. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur. Hədisi Müslim rəvayət eləyir. Buyurur. Üç şəxsdən danışır Allah Rasulü qiyamət günü. Allah yolunda döyüşən mücahid, gözəl Quran oxuyan qari, İlm əhli və malını Allah yolunda xərcləyən şəxs. Üçü də cəhənnəmə girəcək. Mücahid cəhənnəmə girəcək. Gözəl Quran qarısı cəhənnəmə üzü aşağı, üzü yerinə sürtlənərək cəhənnəmə girəcək. Üzü atılacaq. Öz xoşuna yuxarı tutub atılacaq. Əməl. Məsələnim əməl məsələsi deyil. Əməllədim, qurtaldım. Bu dəlildir ki, sələfin etiqadından bir xəbəri. Sual. Kim öz əməli ilə cənnətə girəcək? Heç kəs. Bunu beyninizə salın. Heç kəs öz əməli ilə cənnətə girmir. Bu sələfin etiqadıdır. Hər kəs Allahın rəhməti ilə cənnətə girir. Əməlimizə qalsa, biz cənnətli deyirik. Günahlarımızı onun müqabilində qoysaq. Biz Allah rəhmətinə ümid bağlamışıq, əməlimizə yox. Allahu akbar, kəbira. Fəqət əməllərimiz Allah rəhmətini qazanmaq üçün bir vasitədir.
Ve fikir veren de bu hadise üzü aşağı cehenneme girecekler. Hansı ki əməl deyiblər. Niye göre? Allah subhanahu teala deyicek ona. Deyicek ki sen ne için vuruştun? Ne için Kur'an oxudun? Ne için xərclədin? Deyicek ki sen için. Allah azze ve celle buyurdu yalan danışdın. Sen etdin ki sənə desinlər gözəl qarisən, cömərtsən, maşallah vuruşansan, get gir cəhənnəmə. Hədis səhihdir Müslimdə. Əməl kifayətdir mi? İnnəməl əmal bin niyyət. Əməllər niyyətləri qorar. Ona görə ixlas. Allah azze ve celle ayədə nə buyurur? Ki ver ayə. Və mə umiru illə liya'budullaha muhlisinə lehuddin. Ayən ləfsi tərcüməsini eləyim. Allah sizə ibadəti əmirləmir. Ayənin ləfsi tərcüməsini deyirəm. Və mə umiru Allah sizə əmirləmir. Allah sizə ibadəti əmirləmir. Hansı ibadəti? Hansı ki ona xalis şəkildə olmayıb. O ibadəti sizə əmirləmir. Allahın əmirlədiyi ibadət, ona qədər ibadətin əsli nəyə qayıdır? Qəlbə. Ona qədər iman əsli odur. Ona qədər Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, qəlbdə bir ət parçası var. Əgər o salamat olsa, bütün bədən salamat olar. Və idə fəsədəd, fəsədəl cəsədə kullu. Və o ifsad olsa, bütün cəsəd ifsad olar. Ələ və hiyəl qalb. Diqqətlin, o qalbdir. Ələ və hiyəl qalb. Diqqətlin, o qalbdir. Ona qədər insan birinci qəlbini islahdan başlamalıdır ki, əməlləri də islah olsun. Və ixlas elə bir şeydir ki, dağ boyda əməl edərsən, qəlbindəki riyaya görə əməlin olar heç. Və kiçik bir əməl edərsən ixlasa görə, dağ boyda qabağa çıxar. Kiçik əməlləri böyüdən və böyük əməlləri kiçildən niyyətdir. Nə üçün bidət əhlinin əməlləri qiyamət günü çırpılacaq sifətlərinə? Etiqadlarına görə. Batil etiqadlarına görə əməlləri məqbul deyil. Və xülasə, Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisi Abu Davud sünənində rəvat elədi, həsən hədislərdəndir. İki şəxsin müqayisəsinə fikir verin. Və sonra Allah azze və cəllə rəhmətinə bax. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, əvvəlki ümmətlərdən iki şəxs var idi. İki qardaş. Biri günah üzərində müçtəhid idi. Günah üzərində çalışqan. Bizim dilləcəm vurub sən idi. Kefqom. Kef əhli. Günü zina ilə və s. Yəni, bunun başı ayılmırdı. Belə deyir. Yəni asi, Allah azza və cəlləyə qarşı asi günah əhli biri. İkinci, ibadət üzərində müçtəhid. Çalışqan, həssas. Və həmin abid, abid, yəni bizim dildə dediyim ya, abid. İbadət əhli. Güclü ibadət əhli. Bir gün onu günah üstündə tutur və deyir ki, etmə, nəsiyyət eləyir. İkinci dəfə günah üstündə tutur, deyir, etmə, nəsiyyət eləyir. O da deyir ki, məni bırax, yəni, Allah ilə öz arama, yəni tərk elə məni, qulaq açmır ona. Həmin abid ona hökm verir. Uxravi hökm verir, ahirət hökm verir. Gör nə deyir? Deyir ki, vallahi, Allah səni bağışlamayacaq və cənnətinə salmayacaq. Peyğəmbər sallallahu aleyhi və səlləm qiyamət günü bu iki şəxsdən danışır. Hədisi rəvayət ilə Abu Hureyrədir, Həsən hədisdir, Abu Davudun sünənində. İki şəxs gətiriləcək. Allah azza və cəllə birincisi abidə deyəcək. Elmim səndə idi, hardan bilirdin ki, bağışlamayacam. Qüdrətim səndə idi mi ki, gücün çatmayacaq onu cənnətimə salmağa? Və əmriləcək cəhənnəmə salmaq olmaq. Abidi, gör nə deyəcək? Asi insana deyəcək ki, get, gir cənnətimə rəhmətimlə. Hədsi rəvayət ilə Abu Hüreyrə nə deyir? Sahabə. Abu Hüreyrə deyir ki, o adam bir kəlmə dedi. Hansı ki, o kəlməsi ilə dünyasını və ahirətini təmiz məhv elədi.
bir kelime insanı cehenneme attı. Ona göre İbn Abi'l-İz Tavin şerhinde deyir. Deyir insan oturup düşünende ki bir zinakar kadın ayakkabısının içinde bir ite su vermesiyle Allah onu cennete salacak. İnsan deyir Allah Azze ve Celle rahmet karşısında dəhşət. Buxarı ve Müslim rivayet edilen hadislərdəndir. Zinakar kadının heyvana rahmetiyle. Ne deyirsən buna? Ona göre insan əməlinə güvənməsin. Ve bizi cennete salan öz əməlimiz olmayacak. Biz Allah Azze ve Celle rahmetini ümid bəsləyirik. Ve əməl edirik. وَلَا تَمُوتُنَّ اِلَّا وَاَنْتُمْ مُسْلِمُونَ Ve Müslüman olarak ölün emrine göre de emel üzerinde sabiti Allah'ın rahmetiyle ve dua edir ki Allah Azze ve Celle bizi salih emel üzerinde ve sünnet üzerinde sabit etsin. Her bir halda dediğim mesele yani yine de deyirəm tekrarlayıram dediğim mesele hansı ki namazı tərk edən kafir diye yok alimler arasında ixtilaflı meseledir. Yine de tekrarlayıram bazı alimler kafir görür ve cumhur ulema kafir görmür. Ve salam. Fakat o alimler ki namaz kılmayanı kafir görmüyorlar. Mesela İbn Hazim, mesela İmam Zahabi ve qeyirlər. Yani namaz kılmayanı kafir görmüyorlar. Onlar kitablarında deyirlər ki, yani o alimler ki namaz kılmayanı kafir görmüyorlar. Daxili yoxdur. Onlara göre namazı kılmaması adam öldürmesinden, zina etmesinden de beterdir. Yani zina etmesi, adam öldürmesi ondan yaxşıdır. Yani namaz kılmama yani şirkten sonra en büyük günahlardandır. Bakma ki təkfirləməyib ama deyib ki şirkten sonra en büyük günah odur. Hatta insanın zina etmesi ve uğurluq demesi ondan yaxşıdır. Yani nisbətdə demir o yaxşı əməldir. Nisbətdə yani namaz kılmaması zina etmesinden yetim malı yemesinden betərdir. Çünkü ibadet Allah'ın haqqıdır. Yetim malı yemek ise yetimin malını ödemek yetimin haqqıdır. Sen tutar ki yetim malını yiyirsense, yetimin haqqına girirsense Allah'a ibadet etmemeyle Allah Azze ve Celle'nin haqqını ödemirsen. Ona göre cehenneme girmeye sebep olan en birinci amillerden namazı terk etmek. Namazı terk etmek en büyük günahlardandır. Yani zinadan, adam öldürmeyden, yetim malı yemeyden, bütün büyük günahlardan en büyük günah namaz kılmamaqdır. Bir sual verirmişsə. Ve cehenneme girmeye birinci səbəbdir. Ve Allah Azze ve Celle'nin en birinci soruşacağı əməl. Necə hədisdə gəlir ki, en birinci namazdan soruşacağı ve ondan sonraki sorğu sual namazına göre olacaq. Aydındır. Ona göre hatta kıyamet günü olan soru sual belə namaza bağlıdır. Ve en birinci soruşulacak sual da namazdır. Ona göre namaz dinin direğidir ve İslamın asarıdır. Ve Allah Azza ve Celle'nin şehadet lafzından sonra emr ettiği en büyük fərzdir. Ve Allah Azza ve Celle'ye karşı şirkten sonra en büyük asılıdır. Fakat alimler ihtilaf edilir hükmünde. Tərk edən bu dünyada kafir diye yok. Qutardı. Bundan söhbət gedir.